Learn and play. ألعب وأتعلم. هيا بنا. سلام عليكم مصور. Bugün sizinle ben Oğuz. Abdullah. Ayşe. Saatin. Bugünleri biz size yine maraklı malumatlar danışacağız. Bugünkü mevzumuz Nuh Peygamberdir. Nuh Peygamber birinci peygamber olmuştur. Adem'in övladları, övladların övladları, övladların övladları çoxalırdı. Belə yeryüzündə çoxlu insanlar yaşayırdı. Bütün insanlar Allah'a ibadət edirdilər. Şeytan bunları görüb çox qəzəblənirdi. İstəyirdi ki, bütün insanlar cəhənnəmə getsinlər. Orada da ərəncinə ölsünlər. Ona görə də insanları beynə girdilər. O insanlar müxtəlif heykəllər düzəltdilər. Heykəllərə ibadət etməyə başladılar. Beləliklə, nəsildən nəsilə bu hərəkətləri edirdilər. İnsanlar pis-pis əməllər edirdi. Onlar Allaha qarşı günah edirdilər. Beləliklə, onların pis əməlləri daha da artmışdı. İnsanları bu bəladan qurtarmaq üçün Allah onlar üçün elçi göndərmişdi. Bu peyğəmbərin adı Nuh aleyhissəlam idi. O insanları düzgün yola çağırırdı. O deyirdi ki, bütlər sizə kömək etməyəcək. Allah sizə isə kömək edəcək. O günəşi, ayı, ulduzları və sizi yaradıb. Siz isə bütlərə inanırsınız. Amma insanlar ona inanmırdılar və deyirdilər ki, sən uşaq vaxtı bizlə qaçdı tutdu oynamışdın. İndi isə peyğəmbər olmuşsan. Bu qədər varlı durub, Allah isə kasıbı peyğəmbər seçib və ona dəli yalancı deyirdilər. Az insan isə ona inanmışdı. Lakin Nuh dayanmırdı. O bilirdi ki, bu sözləri şeytan insanların beyninə gətirir. Və bu zaman o dedi, mən Allahın elçisiyəm. Allah sizi yaradıb və sizə yağış yağdırıb, sizin ruzinizi verib. Lakin heç kim ona inanmadı. Yalnız tayfadan kasıblar gəldi. Ona inanırdılar. Varlılar isə deyirdi, əgər sənin danışdıqların düz olsaydı, biz bu kasıblardan əvvəl imana gələrdik. Siz bilirsiniz ki, Nuhun ailəsi də onun peyğəmbər olduğunu inanmırdı. Uzun illər idi ki, Nuh insanları Allah yoluna çağırırdı. Heç kəs ona inanmırdı. Qulaq asmaq istəmirdi. Bunu ələ salırdı. Buna görə də Allahın insanlara qəzəbi tutdu. Onun seçdiyi elçinin sözünə qulaq asmırdılar. Elçini ələ salırdılar. Çoxdan idi ki, Allah yağışı yerə göndərmirdi. Elə əkin sahələri quruyurdu. İnsanlar ac qalırdılar. Nuh isə deyirdi, ey insanlar, Allaha tövbə edin. Əgər siz Allaha çoxlu dualar etsəniz, Allah sizə çoxlu bol nemət verər. Sizə oğul, uşaq verər. Amma insanlar ona qulaq asmırdılar. Ona ələ salıb deyirdilər. Onsuz da sənin dediklərin bizə lazım deyil. Onsuz da bizim bütlərimiz yerə bizi qoruyur. Bir gün Allah Nuh'a dedi ki, kədərlənməsin və üzülməsin. Onsuz da inanlardan başqa heç kəs daha Nuh'a inanmayacaq. Nuh qəzəbləndi və dedi, Allahım, xahiş edirəm, bu insanlara layiq olan cəzanı ver. Allah hər şeyi görürdü və eşidirdi. Ona görə o Nuh'un duasını qəbul etdi. O, Nuh'a qarşı olan insanları hamısını öldürmək istəyirdi. Amma o bilirdi ki, Nuh'a inanılan insanlar da var. Ona görə o Nuh'a dedi ki,
büyük bir gemi tiksin. Nuh ve ona inananlar ilk gemi düzeltmeye başladılar. Bütə ibadet eden insanlar ise ona gülüp lağa koydular. Bu nedir belə, ay Nuh? Bəs sən peyğəmbəriydin. İndi nə oldu, dülgərə çevrildin? Biz axı sənə demişdir ki, bu kasıblarla az oturubdu. İndi isə dəmirçi dülgər işləyirsən. Bu gəmi ilə harada üzəcəksən? Qumda yoxsa dağın başında? Nuh səbirlə dedi. Gözlən, hər şey yaxında aşkar olacaq. Burada böyük bir tufan qopacaq. Mən və mənə inananlar bu gəmidə xilas olacaq. Nəhayət o dəhşətli gün gəlib çatmışdır və Allah Nuh'a aleyhi və səlləmə demişdir ki, sənin insanları və heyvan, iki cüt heyvan götür. Çünki heyvanlar da həlak olacaqlar. Nuh aleyhi və səlləm belə də etdi. Onlar gəmiyə girəndə buludlar qaraldı. Külək və yağış başladı və tufan qopmuşdu. Nuh aleyhissalam oğluna demişdi ki, bizim gəmiyə gəl və xilas ol. Amma onun oğlu dedi ki, yox, mənim üçün sənin gəmin lazım deyil. Ola, mən daxta gizlənib öz canımı qurtararam. Ona görə də və belə oldu. Tufan başladı və sel yağdı. Və beləcə ata ilə oğul bir-birdən ayrıldı. Və onun Nuhun oğlu və Nuh'a qarşı olan insanlar həlak oldu. Belə Nuhun sözlərinə inanmayan insanların hamısı suda boğuldu. Allahdan başqasına ibadət edən bir dənəsi də qalmamışdı. Allah yaxşın dayanmasına əmr etdi. Su çəkildi. Gəmi dağın ətəyində Cudi dağının ətəyində oturdu. Nuh'a əmr gəldi ki, gəmidəki hamısı yeni həyata başlasın. İnsanlar yeni həyata başladılar. Günəşin şüaları bütün yerə yayıldı. Güllər elə bir adamların üzlərinə gülürdü. Nuh'un gəmisində hamı xilas oldu. Yerdə yaşayan bütün canlılar Nuh'un gəmisində xilas olanlardan törədi. Canlılar, biz bu hekayədə öyrəndik ki, hər birimiz tək ona Allah'a ibadət etməliyik. Allah ona inananlara həmişə kömək edir. Şeytan həmişə insanı yoldan çıxarmağa çalışır, onu azdırmaq istəyir. İnsan çətinliyə düşəndə səbir etməlidir. Allahın vəd etdiyi mütləq həyata keçir. Salam aleykum. Gəlin görüşlərə dək.